Gürcistanın Acaristan Muxtar Respublikasının paytaxtı Batumi şəhərində ötən gecə bir neçə saat ərzində güclü yağan yağış ciddi fəsadlar yaradıb. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, şəhərdə onlarla küçə su altında qalıb. Piyadalar və avtomobillərin hərəkəti iflic olub. Ticarət obyektləri və yaşayış binalarının birinci mərtəbələrini də su basıb. Sinoptiklərin proqnozlarına əsasən, Batumidə bu gün də ara bir yağış yağacaq. Gecə saatlarında isə güclənəcək. Dikkat mokret başı ya. O magari sistema guaks. Al kanalizasyon. Araç köyü ne